Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Aşın bəy, gələn ay 20 minə yaxın məcburi köçkünə ev veriləcək. Siz o siyahıda varmısınız? 20 min yaxın məcburi köçkünə ev veriləcək. Məndə artıq rəsmi mənbələrdən məlumat da var. İl arasında gedən söhbətlər də var. Qobu qəsəbəsində, Abşeron ərazisində, Qanlı göl deyilən yerdə, Sumqayıtın ərazisində 20 minə yaxın qaçqınlar ev paylanır. Artıq hər kəs bu dəqiqə öz evini bilir, haradadır, kimlər ev veriləcək. Qatınkonun sədri Əli Həsənov və onun ətrafı trollarının siyahısındadır. Yenə o siyahıda mənim adım yoxdur. Bu məni ümumiyyətlə evlə, yaşayışla, həyatla, havayla, suyla imtihana çəkməsində Əli Həsənov sanki özünə bir nömrəli öhdəlikdir. Əli Həsənov yalnız sizinlə şəxsi düşmənçilik aparır. Mən o adamı nə tanımamışam, nə tanımaq istəmirəm. Sadəcə olaraq mən bilmək istəyirəm ki, bu insanların, vətəndaşların siyasi baxışına görə insanları çörəklə, suyla, evlə imtihana çəkilirsə, demokratiyadan söhbət gedə bilməz. Deməli ölkədə yox, dünyanın ən böyük diktatoru, cinayətkar Əli Həsənov. Ağşin bəy, deyirsiniz ki, ev alınacaq insanların adları bəllidir. Yəni belə çıxır ki, bunlar evi vermirlər də, satırlar. Yəni belə evləri satdıqlarına satırlar. Deyək, kütləvi halda yaşayan qaçınlar var ki, Sumqayıtda, başqa yerlərdə, yataqxanalardakı. O yataqxanaların da artıq yerin kimlər alıbdır, onlar da bəllidir. Oradan kim evlər veriləcək, onlara da bəllidir. Bu günlərdə bildiğiniz Sumqayıtda bir yataqxana, yəni avariyanın vəziyyətə düşdü, bax, onlardır. Bunda oradan qıraqlarda var və kimin də yenə deyirəm imkanı var, Əli Həsənova, Qasqınkoma girəcək yeri varsa bəli, maddi sübutlarla, pullardan ev almış. Ona görə bizim kimi insanlar da qalıb kənarda. Sonda nə demək istəyərdiniz? Sonda onu deyirəm ki, mən yenə buradan müraciət edirəm, Əli Həsənov, gəl yaşadığım şəraiti gör. Özün gəlmirsənsə bir nümayəndə komissiyaya ayır. Bu hakimiyyətlə bu xalqı üz-üzə qoyma, xalqın qəzəbi bir gün artıq yetişib xalq qəzəbdədir. Bu xalqla bu hakimiyyəti üz-üzə qoyma, gəl qorxuya, gəl mənim yaşadığım şəraitə bax görək, sənin 7 dəfə dönüb döyələnlərində orada elə bir adam yaşayar, bu gün Azərbaycan vətəndaşı, Azərbaycan ziyalısı orada yaşayarsa, denən ki, burada yaşar. Çıx ortaya, bu xalqla bu hakimiyyəti üz-üzə qoyma.